Ali məktəblərə qəbul imtahanına sayılı günlər qalıb. Tələbə adını qazanmaq istəyən abituriyentlər müvafiq bal toplayıb müsabiqə şərtlərini ödədikdən sonra ixtisas seçimi edəcəklər. Bu isə olduqca məsuliyyətli işdir. Çünki gələcəkdə uğurlu karyera qura bilmək üçün doğru ixtisas vacibdir. Dövlət İmtahan Mərkəzinin Mətbuatla İş və Elektron Kommunikasiya şöbəsinin müdiri Xanlar Xanlarzadə bildirir ki, bu zaman müəyyən nüanslar nəzərə alınmalıdır. İmtahan nəticələri, yəni hər iki mərhələnin nəticələri elan olunduqdan sonra mərkəz tərəfindən ali təhsil müəssisələrinə ixtisas seçimi aparılacaqdır. Ola bilər ki, sizdə hansısa bir arzu istək var. Hardansa eşitmişsiniz bu ixtisasla bağlı, peşə ilə bağlı, amma sizin xarakterinizi təhlil elədikdə bu müəyyən olunur ki, əslində o ixtisas peşə sizə uyğun deyil. Dövlət İmtahan Mərkəzinin bir resursu var, e-psixoloq.az saytı. Bax, orada peşələrin təsvirinə dair məlumatlar var, məqalələr var. Mən tövsiyə edirəm ki, həmin o yazılarla tanış olsunlar, özləri üçün o müəyyən olunmuş o ixtisasları, peşələri bir daha qətiləşdirsinlər ki, hansı peşəni seçəcəklər. İndiyədək 50 minə yaxın abituriyent qeydiyyatdan keçib. Növbəti günlərdə rəqəmin daha da artacağı gözlənilir. Bu il ali təhsil müəssisələrinə isə 60 min plan yeri nəzərdə tutulub. Təhsil ekspertləri bildirir ki, ixtisas seçimində mütləq mütəxəssis rəyi alınmalıdır. Bəzi şəxslər tərəfindən səsləndirilir, ötən ilin balları əsasında seçimlər aparılsın. Bu olduqca yanlışdır, çünki biz dəfələrlə müşahidə etmişik ki, ötən il qeydə alınan hər hansı bir 200 ballıq ixtisas birdən 400-450 balla qədər arta bilir və yaxud da əksi də baş verir. 600-650 ballıq bir ixtisas 250-300 ball həddinə qədər enə bilir. Bəzi şəxslər tərəfindən bildirilir, 50 ball, 60 ball, nə bilim 100 ball artıq yazın öz balınızdan, mövcud topladığınız baldan. Bu da yanlış düşüncədir, çünki bu hər dəfə alınmır prosesdə. Bəs abituriyentlər hansı ixtisaslara həvəs göstərməlidirlər? Daha çox tələbat birinci ixtisas qrupunda kompüter yönümlü, IT yönümlü sahələrdə, eyni zamanda neft-qaz və kimya istiqaməti, təbii ki, paralelində pedaqoji yönümlü ixtisaslar. İkinci ixtisas qrupunda maliyyə, iqtisadiyyat, eyni zamanda gömrük istiqaməti, beynəlxalq ticarət və logistika ixtisasıdır. Həmçinin də pedaqoji yönümlü ixtisaslar. Üçüncü ixtisas qrupunda daha çox tələbat hər olduğu kimi hüquqşünaslıq ixtisasıdır. Dövlət və ictimai münasibətlərdir, sosial iş ixtisasıdır, paralelində beynəlxalq münasibətlər və pedaqoji yönümlü ixtisaslar. Dördüncü ixtisas qrupunda isə tibb və stomatologiya daha çox maraq var. Onlardan da isə biotexnologiya ixtisasına daha çox maraq var. Paralelində pedaqoji yönümlü ixtisaslar, biologiya kimya müəllimlikləri. Beşinci ixtisas qrupunda isə dizayn və idman istiqamətində olan ixtisaslara daha çox maraq var. Xatırladaq ki, qəbul imtahanlarının ikinci mərhələsinin birinci cəhdi 2 və 3-cü qruplar üzrə mayın 26-sında, 1 və 4-cü qruplar üzrə isə iyunun 2-sində keçiriləcək. Günel Məmmədyarlı, Samir Göylərli.